ha. Peki. Hayırlı olsun. Sağ ol Ercan. Evet. Çok sağ ol Ercan. Sana pişman inşallah. Kale yok. Evet. Gelsin. Sonra bak bir modelli getirdim ben. O zaman. Yarım anlarız çocuk. Ben de farklı bak. Çok neden şeyim var. Var yok. Farklı bak. O da evlerim. O da evlerim. Ha? Aziz dostlar, biz bugün grupla, WhatsApp grubumuzdan gəzirik, gedirik Abşeron Milli Parkına, bildiyiniz Şahdəri Milli Parkına gedirik və bu bizim uşaqlardır. Maşallah, zarafat, zarafat dönərək ilə içmişik. Əlaman, Elçin, Hüseyin, Adem ədiniz. Bu 7 nəfər. Nə qədərik? 7 nəfərik. 7 nəfərik. Sen de çeşit. Bu da Azad. Bu da benim. Azad. Bu da Azad'ın ZF motosu. Bu da benim Ceylan'ım. Olmasın da. Ne, ne oldu yere? Ne kapalı. Ha? Yo. Kapatın o kutu olsun da şuna. Orada bakarız. Zirə kəndinin ərazisində yolda dayandıq və çay süfrəsində oturmuşuq. İndi birazdan yemək yedik. Çayımız budur. Yani quru çaydır. Hı. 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 Söhbətimiz üçün olsun. Bilyard oynayacaq birazdan, bilyard. Kemal'e tek yaşa düşün. Elçin müəllim, Ali müəllim. Sizin sağ olun. Adem müəllim. Toğru müəllim. Toğru müəllim. Elçin müəllim. İçin qarşıdıram. Bu da Əlağa müəllim. Biz oturmuşuz çay süfrəsinə. Yəni keçə çaynikimiz var bizim. Bayram günü bayramımız da romantikisi çay çaynikimiz var. Şamışın. Bu video Novruz bayramında çərçivəsində ama siz bunu çox cümlə yayda baxacaqsınız. Yayda çıxacaq bunda. Sırada çox videomuz var qoyulası. Bəli. İndi biz hara gedirik Azad? Nəyə? Abşeron Milli Parkına. Ay so. Hara? Qarpan dimdiyinə. Qarpan dimdiyinə. Buruna dimdiyinə. Bizim bəkçilərimiz orada oturan Şirin oğlandı. Sonra qardaş qeş ayaqları qaldırdı, qoydu qar üstünə. Rahat gedirəm. Ələqələ partladı. Onu özü edəm, sən partlatmağa. Ya özü olur. Ən yavaş sürəyimiz bu qardaşdı. Təzə sürəmə, ama təzə. Bu da fikirli bu gün. Yavaş gəndim. Çox fikir çəkir. Yox, yox. Deməyim fikir çəkir o. Yox, mən də əvvəlim. Bu da mən. Bunun tez davranışı. Maske de 1 manattan.
Qoyaq burada da. Hələ dostlar, gəlmişik Haqqıda mini parka, motosikleti açmışam burada. Qulağın üzümünə. Bana durup durup kısırmakta yakışırdı. Ne oldu lan? Pasaya görünüşe yakışırdı. Mən gələnmədim bura. Şeylə gələnmədim. Öz motosikletimlə. Çünki sürüşdü. Ayaqlarım yerə çatmır deyə. Zəhrimat qopurum da işləmir. Yerə çıxdım. Qopurum da qopurum tarım. İşləmir. Yıxılmağın içərdir. Burası buradır. Əl necədir bura? Normaldır. Hələ ki macəralar davam eləyir. Hələ dala qayıtmaq var buranı. Hə, heç nə, yaxşı. Yaxşı yer. Mən bura velosipedlə gəlmişəm, kişi, velosipedlə. Hələ də şosey. Pedal çevirə-çevirə. Şosey ilə. Aza, gedəndə mən səni aparacam bura, motosiklet qayıb özüm götürəcəm. Gedirik qarşılanıb laf dimdiyinə. Azərbaycan sonuna. Tarıq hava arxıda. Cəma bura maşınla, bu maşınla gəldilər. Dəniz bir ağır. Hə? Batdın. Batdın. Hə? Çox olsun bu məhəbbətə. Niyə? Gedmir. Batdın. Əziyyət çəkir yola. Belə lazım idi məhəbbə. Əziyyət çəkir yola. Yaxşı ki, elə belə gəlmişim. Get abi. Baktın. Elini sapar. Elini sapar. Hangi elini? Orkusu öne taşıyor. Orkusu harada döversin. Burada götür, görmürüz. Bu götürdü. Elini sapar. Yeri sen masketin var ha. Senin masketin geçer belki. Yeri değil. Günlük geçer. Ben o keç var. O nazik bir şey. Yeri geçer. Ben de havada da. Sen de öyle kaldın diye. Şuraya geldim. Gəlmişik. Gəlir tam dimdiyi tərəfə gəlirik. Havadan baxdır bu arada qalır. Siqnalizasiya qoyur orada ki. Gəlir lap dimdiyi tərəfə. Uç tərəfə. Dəniz suyu ilə zor da. Və fiziklər desin, eşə-eşə gedib, bax. Ona qıraqla gedir, bax. Hə. Qıraq tərqi sürüşün üçə dedin, fiziklə, şapıldı ilə. Söz, sadə. Azad, bugünkü macera da belə oldu, ha? Sövdüm bayaqla hamını. Hamı sönmədim, amma söz sövdüm. Matiskəti düzəldən. Yazıq məsqət üzərində fikirləşməz ki, deyək. Göz mundurur da, elə olacaq. Ha, heç nə olmur da kişi. Ya, indi qızdırıq da hiss eləcək, göz mundurur da abi. Amaraqlıyıq. Mən bir də baxdım Azad abi yerdə, dedim abi. İndi Azad kimi gəldi, saplayacaq əmrə. Əlini də, əlini də, mən bura gətirəm də.
İşimiz gücümüz yok diye. Bir hale gelmiş. Fırat'ı gören kimiydi buranın? Ben. Valla. Bir maraklı olsun. Yoruldum ama. Hayır, peşmanı yaşıyorsan. Azat da yutuldu. Ürendi mən sövdü. Hala bir de bir Allah'a gedəcəydik. Dermatikadan trasıydı. Mən lazım idi buraya. Ama maraklı olsa buranın da bir yaklaşı kaldı. Bura kimi gelmemiş. Evet dostlar, düz gəldik dimdiyin ucuna. Hansı ki Qartalın düz ucu. Allah abi de kardeş basketle gəlib. Biz ama piyada. Yara da eşek yara gəlib. Qan edirəm, qan. Görürəm elə. Hə? Görürəm qan edirsən. Görürəm. Nəsə yarım. Yaxşı yarım. Yoruldu, qırmızı yoruldu da. Biz də bir zulümlə gəlmişik. Nə gündə basitlikdə. Bir dənə qabağa düşən boldu, arxamda gəldi. Bir nəfərə gətirmişik bura qədər. Adam bunu humhard istifadə edir. Endura deyim mənim üçün. Yamaha görsə, adını Endura kimi. Tamam, mən Yamaha R1 hədiyyə eləməlidir. Ha, buna görə. Azərbaycan dimdiyinə gətirib çıxarmışam. Özəkamlar. Özə bu tərəfə, mən də zor tərəfə. Siz dələdiniz, həm? Hə. Bir alın. Biz qoyduq, arda çıxın. Ne havalı. Ayağım hoşbəxt oldu. İstatın? Ki dedim ki dedim o tərbdə etdi vurdusu. Neyse problem yok. Quruya ver. Sürəndə quruya. Beni xəstələniz. Dörfə xəstələniz. Yok xəstələniz. İşe getmərəm. Deyirəm ki GoPro'mda olardı kart. Video çəkərdim də çəkənmədim daha o atraksiyonları. Nələr yaşadıqsa. Heç qalmaq. Gəli bir Azərbaycan poçtdan vermirlər. Abi fikir necədir? Heç nə mesajımızı ötürdük. Artıq izimiz də var. Gəlmişik bu dimdikdə biz də olduq. Bəli. Yəni sport bike-ı bura gətirən yedimli insanlarıq da. Yamaha mənə R1 hədiyyə eləməlidir. Yəni bu videodan sonra vlogu görürük. Sənin əslində gəlmək olar. Bura kürəkdir deyə papağı geymişəm, üzrlə hesab edin. Əslində gəlmək olar bura. Yəni necə deyim? Dəyər, amma kürəkli, bilmiyorum bura kürəklidir, yoxsa hava kürəkli olur onu deyəmərəm. Amma yəni gəlib görməyə dəyər. Ən azından bir vizyonun, bir dünya görüşünü artır. Amma belə motosiklet tipli, mafet tipli şeylərinin bura gələsi deyil. Ya da gələsə enduro tipli motosiklet olsa enduro. Onlarla gəlməyə dəyər. Enduro tipli. Adrenalin yaşamaq istəyənlər belə. Biraz küləklidir. Bu tərəflər küləklidir yəni. Bilmem bu həmişə belə küləkli olur. Onu deyə bilmərəm. Bu qədər məsafəlim hələ gedəcəm. Tək gedirəm. Əli ilə. Hüseyin. Orada motosikletlərə çox kimi çox deyəcəklər.
geri gəlir. Gəlmişim Moykaya maskiletlər yumağa. Maskiletlər hamısı dənizdən olan. Biz gəldik. Burada çayına gəlmişik, yol üstü. Zirə kəndindədir. Bizim təzə dostlarımız var. Çəkməməlidir, anam elə bir şey deyəmə. Dostlar, xidmət deyəm, salam olayım. Şey, anam elə bir şey bosta xidmət deyəm, əslində olan. Bir var özdə kalkıram, uzaq, bastırırız. Açış yoxsa təhiyyəsən. Bir dənə gülü doktor, sən giyərəm. Nə?